olunmazdı. Çünki bunu zaman göstərəcək. Zamanın tələblərinə əsasən biz bunu görəcəyik ki, bu vaxta tutan bu insanda nəyi səhv var, nəyi düzdür. Bax, mən bunu bu cür qəbul edirəm. Yaxşı. Eyvaz Əyyubun dostu olmaq üçün necə bir insan olmaq lazımdır? Belə soruşum. Əslində, Eyvaz Əyyubla dost olmaq üçün özün olmalısan. Həyatda Hər özü olan insanla dost ola bilmərik deyə fikirləşirəm. özün olmalısan və münasibətin öz axarında gedib və qarşılıq təşkil edilməsi vacibdir. Necə ki, Rəsul müəllim həm mənim daimdir, amma bizim bununla dostluğumuz ola bilər başqa qohumlar yetərincə ətrafımızda. Məsələn, mənim ətrafım genişdir, özüm filoloqam. Yəni, ətrafımda dilçiliklə, ədəbiyyatla bağlı yetərincə insanlar var. Bu demək deyil ki, mən onlarla dostam. Münasibətim çoxdur, Bəli. Yetərincə insanlar var. Hı-hı. Dostluq tamam başqadır. Eyni. Dostluq səni hər anında sənin yanında olan, yaxşı günündə yox təbii ki, çətin günlərində sənin yanında olan. Necə ki, mən elə ustadlardan deyim, deyir, fəxr etməyə, öyünməyə yaxşı dostun adı bəsdir. Süfrəsində zövq verməyə tikəsinin dadı bəsdir. Dost var duzlu çörəklidir, dost var təmiz ürəklidir, dost var dosta gərəklidir. Yaxşısını sınayıram, yamanını qınayıram, indi-indi tanıyıram, hansı darda gərəklidir. Dost görmüşəm qucaqlaşıb, ağlaşıblar dərd üstündə. Dost görmüşəm, şeş-beş atıb dalaşıblar nərd üstündə. Seçirəm fikrimin aynasında mən vəfalı vəfasız olan dostları. Adını dilimdən salıb itirdim, qonanda dilinə yalan dostları. Sev könül dostunu gözündən artıq. Sözünə məna ver, sözündən artıq. Deyirəm, əzizlə, özündən artıq. Dərdin öz dərdi bilən dostlar. Bax, mənim dediyim bütün mövzu məncə bu şeirdə aydınlığını verdi. Nə gözəl, o bədahətən yeri gələndə şeiri söyləmənin də bir ayrı ləzzəti var, elə yerinə də düşdü. Təşəkkür edirik bu arada. Elə dostu sınamaq məsələsi var idi. Bax, qeyd etmiş olduğunuz misralarda. Dostu sınamaq düzgündürmü? Dostu sınamaq lazımdırmı? Mən elə bilirəm, dost olandan sonra sınamaq lazım deyil. Dost sözü varsa məncə dostun pisi olmaz. Dost sözü varsa, dost özü bir böyüklük deməkdir. Bizdə bir qonşu vardı, şəhid olub, ruhu şad olsun. Bir Yusif baba vardı, həmişə biz balacaydıq, bizi yığıb başına həmişə bizə belə məsləhətlər eləyərdi. Deyirdi ki, həmişə mən də balaca vaxtdan bir həmişə cızma qaralarım olardı.